Salam Riyad. Salam Emin. Sənə Benfica Inter oyundan danışacağıq. Çox gözəl. İlk önce gözləntilərini alım. İlk oyun Portuqaliyada Lissabonda olacaq. Oyun barəsində gözləntilərim odur ki, əgər Inter, aydın məsələn Benfica'nın baskısı olacaq, öz azarkeşlərin qabağında oyunu stadionda olacaq. Benfica'nın da bundan da yaxşı şansı yoxdur yarım finala çıxsın. Düşürəm ki, Inter birinci 20-25 dəqiqə top bırakmasa, Inter'in şansı daha yüksəkdir. Gözləyirəm, daha yüksəkdir məncə. Interin dalgalı performansı var Serie A'da. Var. Şampiyonlar Ligasında da diğer Portugaliya təmsilçisini, Porto'nu belə deyək, çox güc sərf edərək, müdafiə olunaraq keçdi. Amma Benfica'nın həm gol vurmaq barədə problemləri yoxdur, biz bu mövsüm görürük. Həm Portugaliya Ligasında 10 oyunluq qələbə seriyaları var, həm Şampiyonlar Ligasında 14 oyunun oyuncusunu udublar, PSG'nin olduğu qruptan lider çıxıblar. Juventus da qrupda saxlayıb. Juventus da qrupda saxlayıb, sənə də azarkeş olduğunu. Bir topdan çox da vurdu. Yəni İtalyanlarla bu təcrübələri var, var. Bu sezon və belə deyək, Juventusdan daha zəif olan Interlə oynayırlar indi. Simone Inzaghi ciddi oyunlarında, kilo oyunlarda, birli oyunlarda biz bunu belə deyək, keçən ildən və bu ildən görmüşük ki, bu oyunları yaxşı oynamağı bacarır. Roger Schmidt də bir tərəfdən bu il çox formadadır komandası. Məhci baxımından kim daha üstün olar? Roger Schmidt mənə görə Benfica'ya özgüvəni qaytarıb. Benfica kimi komandalar, yəni futbol oynayırlar, amma ki özgüvən yoxdur komandalarda. Məncə o daha Alman məktəbin yetinməsi olduğuna görə özgüvən gətirir Benfica'ya. Amma İnzaghi'da, yəni İtaliya daxili o qədər uğurlu məhsul olmasa belə, yəni Avrokuboklarda sözünü deyə biləcək potensiala malik bir adamdır. Düşünürəm ki, Inter daha üstündür, həm də ki Interin söylədiyi sanki dalğalı qrafiki gedir, yəni uduzurlar, udurlar, hiss edirlər və s. Amma Interin bu oyun, məhz bu oyunlar iki oyunda fərqlər özlərini götürəcəklər oyuna. Həm də ki, adi riyazi baxsaq, sən uduzursansa, uduzursansa, sənin növbətən uğur qazanmanı daha realdır. Çünki həmişə uduza bilməyəcəksən axı. Amma yenə də oyunun barəsində gözlənirəm. 20-25 dəqiqə Benfica'ya dözə bilsələr, o draqada, o atmosferdə dözə bilsələr, Dalucu dözə bilsələr, məncə Dragoja bir dəfə dözüblər, indi Dalucu keçsələr, məncə Interin şansları var, kifayət qədər yaxşıdır. Yaxşı, məncə Interin belə performansı, bu iki performansının səbəbi oyunçulardır, yoxsa məhcisinin səhv seçimləridir? İnzaghi'nin Lazio'yla da bıraxdığı gözəl şansları olub əslində. Oyuncularla, biraz oyuncularla dil tapmağa çətinlik çəkir məncə, özündən biraz ad baxımdan. Çünki Interdə gələndə Kaysedon gətirmişdi özündən, Koreyanı gətirmişdi, hansılardan işləyib, hansılara bələddir. Düşünürəm ki, biraz kommunikasiya problemi var, amma digər məsələlərdə Inzaghi Avropada öz sözünü elə karyerasında deyəcək, yəni bu illər sonra da deyə bilən məşqçilərin olacaq İtaliya üçün. Hər iki komanda üçün hansı oyuncu ön plana çıxar ilk oyunda? Düşünürəm ki, Rafa Silva daha çevik olduğuna görə Interin ağır müdə Açerbisi, Bastonisini daha çətinlik yarada bilər. Çünki João Mário artıq Inter bələddir ona. Amma Interin də hücumçuları, yəni indi həll eləməyəcəklər oyuna vaxt, Lukakusu var, Cekosu var. Bunlar zəif. Bir oyuncu desən hər komandadan. Bir oyuncu Interdə bu səfər deyərəm ki, Hakan Çalhanoğlu eləyəcək. Bütün hücum dalğanı atacaq özü irəliyə, arxada özü onu idarə etmək gücünə malikdir. Düşünürəm ki, Hakan Çalhanoğlu bu ciddi də sözünü deyə bilər. Bayaq elə João Mário dediyin, elə məndə növbəti ürəyim oxuyur, növbəti sualımdan idi. João Mário əvvəl Interdə oynayır. Yəni bir intiqam, bir revanş duyğusu ilə bu ciddiyidə oynayarmı? Oynaya bilər, amma sənə bir söz deyim. Qrup mərhələsində o Juventus qarşı oyunlarda onun vurduğu gol, goldan sonra sevinci, Juventus fanatların qarşısına gedib sevinməyə və s. Məncə o bir interista kimi Juventusdan intiqamını artıq alıb. Yəni Interlə oyunda düşünmürəm ki, o ön irəlidə olar, yəni bu intiqam hissi və s. Sadəcə onun üçün aid oyun olur. Yəni professional futbolçu kimi? O daha çox Benfica uğurları üçün çalışır, nəyə ki Interə nəyəsə sübut etmək. Son olaraq hesab təxmini alaq ilk oyun üçün. Düşünürəm ki, bu oyunda 1-1 olar. 1-1 etsə gözləyirsən? Sizə gözləyirəm. Yaxşı, çox sağ ol. Sağ olun.